Salam hörmətli izləyicilər. Mən Azərbaycan Respublikası Könüllü İctimai Nəzarət İctimai Birliyi Cəbran rayon təşkilatının sədri və Əlicədə sədrinin baş köməkçisi Dürdana Qaraşova. Gördüyünüz kimi bura Sumqayıtda, şəhərdən kənarda, köhnə avtobus parkı deyilən ərazidə yerləşir. Burada 92, 93, 94-cü ilin şəhid abidələridir. Və görüntülərdən aydın olduğu kimi, bura baxımsız vəziyyətdədir. Heç bir şəhidimizin xatirəsi bu vəziyyətdə olmamaldır. Axı biz vətənpərvər xalqın nümayəndələriyik. Onlar 90-cı illərin şəhidləridir və bugünkü gün belə baxımsız saldadılar. Hardan bilə bilərik ki, bizim şahid olduğumuz 44 günlük vətən müharibəsi şəhidlərinin də abidələri uzun illər keçdikdən sonra bu vəziyyətdə düşməyəcək. Vətən torpağı uğrunda canlarından keçmiş şəhidlərimizin abidələrinin bu vəziyyətə düşmələrinə göz yummamalıyıq. Bu bizim hər şeydən əvvəl insanlıq borcumuzdur. Bu əraziyə cavabdeh olan müəyyən qurumlardan bu məsələ ilə bağlı ciddi tədbir görmələri xahiş olunur. Gəlin şanlı tariximizi bu cür hallarla çirkləndirməyək. Bu bizim xalqımıza yaraşmaz.